Sabahınız xeyir olsun, səhər çağının əziz izləyiciləri. Efrimizə nitq mədəniyyəti rubrikası ilə davam edirik. Bugün obrazlı nitqdən danışırıq. Dil yalnız ünsiyyət vasitəsi və ya vahidlər sistemi deyil. Dil həm də maraqlı olmalıdır. Bu mövzuda söhbətimizi studiyamızın qonağı, şair və yazıcı Fərid Hüseyn ilə davam elətdiririk. Hoş gəlmişsiniz Fərid bəy. Çox sağ olun, təşəkkür edirəm. Fərid bəy, bugün obrazlı nitqdən danışırıq. Elə adamlar var ki, onları saatlarla dinləmək olar. Çünki onların nitqində obrazlılıq var, bədilik var. Lap məişət üslubunda olsun, adi danışıq üslubunda danışırıq, amma nitqimizi həmin obrazlı ifadələr, metaforalar, təşbihlər, maraqlı sözlər, filmlərdən yadımızda qalan sitatlar daha maraqlı edir. Bəli, bütün ümumiyyətlə bəşəriyyətin inkişafı dövrünə baxsaq, görərik ki, nitq mədəniyyəti, ritorika və orta əsrləri bütövlükdə götürsək, bəlağət elmi həmişə insanlar üçün maraqlı olub və həmişə də öz təyinatı üzrə insanlara xidmət eləyib. Məsələn, deyək ki, antik dövrdə bəlağətli nitq, ritorika insanlara məhkəmə sistemlərində, hansısa filosofların dərslərində və yaxud cəmiyyətin bir başqa hissəsində olduqca böyük uğurlar gətirib. Və yaxud orta əsrləri yenə də deyirəm, bütövlükdə götürəndə görərik ki, orta əsrlərdə həm yaranan əsərlərin daxilində bir bəlağət var idi. Sizin dediyiniz kimi o şirinlik var idi. Sizin dediyiniz kimi o insanın saatlarla dinlənməsinə imkan yaradan əlvanlıq var idi. Eyni zamanda da həmin dil cəmiyyət içərisində də, hətta sarayda da, ayrı-ayrı məktəblərdə, mədrəsələrdə də bir tədris metodu kimi təbliğ olunurdu. Və ona görə də orta əsr insanları həddən artıq bəlağətə üstünlük verirdilər. Və Barış Mansonun məşhur bir sözü var, deyir ki, bütün dillər öyrənmək bir üstünlükdür, amma bütün dillərdən başqa bir başqa dil də var, şirin dil. Bəli. Yəni, şirin dil bütün hamı üçün, bütün dillərin içərisində bir şirinlik var və onu tapıb insanlara çatdırmaq, o inandırıcılığı insanlara aşılamaq həqiqətən də dili çatdırmaq baxımından, dili bir ünsiyyət vasitəsi kimi gözəlləşdirmək baxımından bütün bəşəriyyətin tarixi boyu olduqca vacib məqam olub. İndi insanların artıq uzun nitqlərə qulaq asmağa, həddən artıq, belə deyim ki, təşbihlərə, metaforalara, yerli-yersiz üstünlük verməsinə artıq o qədər də ehtiyac yoxdur. Elə olur ki, bir insan bir hekayədən danışmaq istəyir. Amma o hekayədən danışmaq üçün o qədər hekayələrdən keçidlər eləyir ki, əsas mətləbi itirir. Bəli, bəli. Əsas mətləbi itirir və ümumiyyətlə, bütün sahələrin uğurlu insanları öz biliklərini ifadə eləməyə çalışırlar. Bütün elmlərdə belədir, uğurlu insanların mütləq şəkildə bir həyat hekayəsi yaranır və o həyat hekayəsini ifadə eləmək üçün, o təcrübələrini ifadə eləmək üçün də nitq mədəniyyəti onların karlarına gəlir. Mütaliənin də rolu çoxdur və baxır kimi oxuyursan, nə oxuyursan, siz də yazıçısınız və bu dilin şirinliyi dedik, dilin obrazlılığı, bədiliyi, təbii ki, bunlar bizə bədii kitablardan gəlir, baxdığımız bədii filmlərdən gəlir. Həyatdan gəlir, müşahidələrimizdən gəlir, düşüncələrimizdən gəlir və sanki bir rabitə yaradır həyatla bizim aramızda. Bəli, mütaliənin çox böyük önəmi var. O mənada ki, mütaliə etdiksən, oxuduğun əsərlər sənə ayrı-ayrı cəmiyyətləri tanıdır. Bəli. Və nəyi, harada, necə demək qabiliyyətin öyrənirsən. Əgər bu qabiliyyətin yoxdursa, ümumən bəlağət elmindən, ritorikadan, nitq mədəniyyətindən danışmağa dəyməz. Çünki bir yerdə sənə hörmət gətirən bir ifadə başqa yerdə gözdən sala bilər. Bəli. Qabusnamədə nə deyirdi? Başqası haqqında xoş söz demək ilə bağlı bir hissə var ki, başqasını necə övmək lazımdır. Deyir ki, ömründə belinə qılınc bağlamamış adam haqqında demə ki, qılıncın aslan parçalayar. Ömründə uzun qulaq minməmiş adam haqqında demə ki, sənin atın şəbdizə, düldülə, ərata bənziyir. Yəni,
Bütün bunlar ona göre deyirdi ki, yani sen başkasını allada bilmezsen, hatta təriflədiyin insanı alladacaksan, ama təriflənən insanı kənardan senden daha yaxşı insanı da gülüş doğuracaksan ki, axı onda bu üstünlükler, bu qabiliyyət, bu bacarıq yoxdur. Ve bir de bir məqam da var ki, indiki ritorika dersleri ve natiklik kursları, mən baxıram, daha çok insanların belə deyim ələ alınması üzərində qurulur. Bəli. Bütün dövrlərdə belə olub, amma indi daha çox ələ alınması. Bu nə ilə bağlıdır? Diqqət dağınıqlığı ilə bağlı. Psixoloqlar ayrı-ayrı tiblə bağlı araşdırma aparanlar sübut eləyirlər ki, cəmiyyətin bir 80-85%-ında diqqət dağınıqlığı var. Bizə baxan insanlar bizi dinləmirlər. Yəni o mənada yox ki, yəni fikirləri həm də başqa yerdə olur. Ona görə, məsələn, natiklik kurslarına mən baxıram, deyirlər ki, hansısa bir fikri deyəcəksənsə, məsələn, uzun danışacaqsansa, onu hissələrə bölməlisən. Bölməlisən. Bir fikri izah edirsən, deyirsən ki, burada əsas 3 məqam var. Əslində orada 3 məqam yoxdur. 3 məqam deməklə, fikri, belə deyim, rəqəmsallaşdırmaqla ayrı-ayrı məqamları bölmüş və izah eləmiş olursan. Fikri daha çox yönəltmək üçündür həmin məqamlara. Fərid bəy, təşəkkür edirik maraqlı söhbətə görə. Təşəkkür edirəm, mən də sizə uğurlar arzulayıram. Əgər fikri elektrik cərəyanına, dili lampaya bənzətsək, mütləq onları etibarlı məftirlərlə birləşdirmək lazımdır. Əgər bu məftirlər etibarlı olmasa, o lampa ya yanmayacaq, ya da yanıb sönəcək. Ona görə də fikrimizi qarşımızdakına düzgün çatdıra bilməyəcək. Dilimizə yaxşı yiyələnək ki, fikrimiz işıqlı olsun. Görüşərik.